Karabuğlu Dağı'nı kazananlar da bizim şahitlerimiz oldu. Ve bir neyse şahitliğimize Uşakların Tersi Şöbəsinin fəxri fermanları təqdim olunurdu. Mən istəyirdim ki, həm şahitlərini bura dəvət edeyim ve o fəxri fermanları onlara təqdim edeyim. Hüseynova Aytas İllar kızı, 9. sinif şagirdi. Əbdürəzim Valiya Ruslan kızı, 9. sinif şagirdi. Qurbanova Gülcahan Türkiş kızı. Qurbanova Gülcahan Türkiş kızı, 9. sinif şagirdi. Bunlar müxtəlif fənlər üzrə keçirilən olimpiadalarda, təqdimatlarda yüksək yer tutduqlarına görə təltif olunurlar. Təbrik edirəm. Qəmbər Valeyna İlyas kızı, 11. sinif şagirdi. Fən olimpiadasında göstərdiyi yüksək nəticəyə görə fərqli fərmanla təltif olunur. Təbrik edirəm. Süleymanova Sənubər Tarık kızı, təbrik edirəm. Süleyman Başkanlar Tarık Kızı Zorlan Tepen Olimpiyatı gösterdiği seneciye göre ters oldu. Ters edin. Kuruzalı Damla Sivas Kızı 2. sinif şagirdi. Bu şagirdimiz ise Tövbe'de Hava Uşakları Göreci Yarı Sağlık Esnetik Fayal İstifatçı'na göre ters oldu. Ters edin. Cebrail Ova Zeynep Müdar Kızı 2. sinif şagirdi. Bu şagirdimizdə həmin müsabiqədəki fəal iştirakına görə fərqli fərmanlar tərtib olunubdur. Təbrik edirəm hamını. Kürməmməd Valigar Nəsimi qızı 9-cu sinif şagirdi. Ən yaxşı təqdimat müsabiqəsində 2-ci yerə layiq gördüyü üçün tərtib olunur. Uşaqların Təhsil Şöbəsinin fərqli fərmanı ilə. Təbrik edirəm. 7-ci sinif şagirdi qurbanlı Ayla Sənan Güzü. Valideynimin başı edelim ki, yaxınlaşı fərman alsın. Təbrik edirəm. Mutlu Qutraz ilə ilə bağlı şarkıya qarşı-qarşına görə təbrik olunur. Mən arz edirəm ki, bizim din yaşayışlarımızda gələcək olimpiadalarda, fən müsabiqələrində, təqdimatlarda yüksək şəkildə iştirak etsinlər, fərqli fərmanlarla və nəticələrlə tərtib edilsinlər. Onlara da həmçinin gələcək tədrisçilərində uğurlar arzulayıram. 11-cilərə isə bir də ali məktəblərə daxil olmalı və həyatda əmin adımlarla dəyərləməyə qarşı edirəm. Sağ olun.